Qıza o qədər yanıramış. O da bizim balamızdır. Onun cəzası yerdə qalmaz. Mən öz oğlumdan çox ona yanıram, and olsun Allaha. O körpə bir uşaq, onu başına nə bilim, nə işlər açmırlar. İndi bizə deyirlər ki, güya mənim oğlum cinayət törədir. Ancaq bu arada cinayət törədir. Həmişə o bizim yanımızda olur. Düzdür, instruktor işləmirdi, ancaq bizə kömək edirdi. Bizim təsərrüfatla, bağçılıqla məşğul olurdu. Özü də elə zəif adam idi ki, gedirdi bir ağacın bir butağını kəsirdi. Haldan düşürdü, daha dözəmirdi. Qayıdıb gəlib kravatına uzanırdı. Bir saat, iki saat sonra gedir o butağı ağaç deyir. Bax, belə zəif adam olubdu. Mənim bu 47 gün ərzində ilkin kətdən qırağa çıxıb? Çıxıb çıxmağa. Haralara gedib? Dağa hüzür yerinə gedibdir. Özü kənd cəmatından birlikdə, qazelinə gediblər. Gedib gəliblər. Sonra Gəncəyə gedibdir. Gedib Gəncədə cəmatla, qazelinə gedib, axşam saat 3-də qayıdıb. Axşam saat 3-də. Saat 3-də qayıdarkən görüb ki, o tərəfdə hələ gəlib, dincəlib, eləyib. Sonra çölə çanda görüb, orada yaloy var. Hündür yaloy qalıb. Tez gedib o qonşuya deyib ki, çardağı yanar birdən. Çardağının arxasında. Sən evin arxasında yangın var, böyük yangın var. Tez qonşuya deyib, o qonşu da gəlib, o polis oğlan da, mənim öz qohumum, o da gəlib, bel gətiriblər, kütü söndürüblər. Söndürəndə görüblər, iki uşaq qılçası, beləcə durur. Belə olanda o qonşu deyib ki, bunu şəkilli çək. İçin kibernet qanı qutarır, buna görə də elə şeylər bacarırdı. Bunu şəkilli çək. O deyib, bu polis oğlanı deyib, belə şey mi olur, həmən nə çəkim? Deyib, o deyib, polis, yox, çək. Polis ilkinə deyib ki, yox, o birisi qonşuya deyib, o biri qonşu. Neçə nəfər olub alovu söndürən? Biri ilkin olub. İlkin söndürmək, olub. Neçə nəfər gəlib? İlkin, sonra? Nazim. Nazim kimdir? Nazim də qonşudur, həmin o çardağı olan. Aha, hansı arxasına... ki, qız həmin Nazimin çardağının yanında yanıb. Hə, onun arxasında. Arxasında yanıb. Aha, bir kim idi, bir də polis. Də, hə, o da polis, Murad. Aha, kim deyib ki, bəs qızın yanmış meydini çək, deyə? Elə o Nazim deyib. Nazim də deyəndə oğlum polis işinə baxıb, deyib, o da deyib çək. Sonra mən deyim, nə şey deyirdim onu çək? Deyir, bizdə belə var ki, əgər elə bir şey oldu, şəkildi çəkin, sonra qarışıqlıq yaranmasın. Elə deyib, mənim özüm qovumumdur. Sonra nə oldu bəs? Ya alovu söndürdülər sonra? Alovu söndürdülər, o polis də polis idarəsinə məlumat verdi. Məlumat verəndə polis gəlib, soruşub ki, ayın altısında bu hadisəni görən kim olub? Mənim oğlum da görüb də, qəlb açıq adam idi. Bu hadisəni görən kim olub? Deyir, mən gördüm birinci. Deyəndə bunu tez salırlar maşına, polis idarəsinə aparırlar. Orada bir... Sonra, demək, səhərsi gəldilər rayondan. Bizim evləri yoxladılar. Heç bir cinayət izi yox. Ayın ikisində, yanvarın 7-sində gəldilər. Yanvarın 7-sində gəldilər. Bizim, demək, evləri təmiz yoxladılar. 8-sində də gəldilər Bakıdan gedən. Dedilər, Bakıdan gəlib bunlar, mən bilmirəm. Mən qalxıb ərənmirdim, çünki xəstə idim. 8-sində də yoxluyurlar. Gəlib yoxluyurlar, mənim oğlum bir oğlum var, o dedi, ata, narahat olma, bütün işlərin normasında bizdə heç şübhəli heç nə yoxdur. Aydın müəllim, bəs sizin evdə bu axtarış aparıldı, oğlunuz aparıldı dindirilməyə, bəs bu Nazim haradaydı həmin müddət ərzində? Nazimi heç polis bölməsinə aparan oldu? Onu deyim, işləmək istəmirəm. Yəni, sırf sizin oğlunuzun... üstünə fokuslanmaqda. Bu Nazimi dindirən oldu mu ümumiyyətlə? Bilmirəm. Dindirən onun məqsədi elə bəlcənin təşkili olmuşdu bu. Elə mənim oğlumu boynuna yıxmaq, onu tutturmaq. Məqsəd bu olubdu. Ona görə Nazimi tapşırıblar ki, sən deyinən mən görmədim. Sən deyinən ki, mən
polis gələndən sonra şölə çıxmışam. Ona elə deyirdiflər. Polislər gəldi, bir neçə dəfə evinizdə axtarış apardı, getdi. Ancaq son vaxt mətbuatda belə bir məlumat çıxdı ki, sizin evinizdən qan izləri tapılıb, qızı yandırarkən istifadə olunan yanacaq maddə tapılıb. O, bizdə hamamımız var. Hamamımızda kalonka çöldədir, içəri qızdırmır. Oru aprika peçindən qızdırır. Aprika peçini qızdırmaq üçün də balıcana bu boyda bir dənə qab var. Balıca külap qabı kimi bir şeydir. Onda acını saryark olur da, onu tökürdük, onu alışdırırdıq. Bəs bu qan izləri necə oldu, peydə oldu sizin evdə? O qan izləri belədir də. Ayın 8-ində yoxlandı, ondan sonra 9-unda biz yatanda polis kişiləri gəlib, arxada bir çaxçaq var. Oraya açdılar, giriblər içəri. Oxarı çıxdılar, həmin o polis işçisi olan qonşumuzdan da perenos qalıblar. Təmiz hər yeri atıq-atıq eləyiblər və orada nə iş görüblər, sözü görüblər. Heç bir qan izi əvvəlcə yoxlandı, 7-8-də heç nə olmadı. İndi bunlar nə iş eləyib bilmirəm, onlar öz əllərindən eləyib onu. Ondan sonra qapıyı da çöldən bağlayıblar. Taxta ilə vurub bağlayıblar. Ondan sonra da demək, oraya girməyib əstələmək, girmədik biz də, biz də nəyə girəcəyik? Mətbuatda belə məlumat yayıldı ki, ilkin qızı çardaqda saxlayıbdı. Bu müddət ərzində siz çardağa heç qalmışsınız? Çardaqda, ora bizim iki ev, bir ev atam gəlinin evidir. O vaxt tikmişdik, axırda bir otağı bizə verdilər, padvalının nəbarı var. Qabanda da kluna var, orada. Qalan atamcilə, atamcildə başını biraz artırdı. Mən özüm, öz əllərimlə, toğlamız var idi, mal toğlası. Çiğ kərpişlə idi, həmin çiğ kərpişinin olan toğlanı genişləndirdim. Demək, bir uzun otaq, bir də onun qabanda kalidor elədim. Bir də alt tərəfdə də bir balaca otaq var. Məşğələ keçirdim mən orada. Həmişə orada məşğələ keçirdim. Mən qızım gəlib bizə baxanda o da bizdə məşğələ, daha bizə gəldi, bizdə məşğələsini keçməli oldu. O hər gün 2-3 qrup orada məşğələ keçirdi. Sonra polislər belə çatdırdılar ki, güya ilkin deyib ki, mən o qızı 3 gün burada məşəl otağında saxlamışam. Nəlim, bir gün kartof damı orada saxlamışam. Qalan vaxtı damın üstə. Damın üstə belədir. Mənim oğlum yayda ora gedir. O uşaqlarla dincəlir. Onun 3 dənə kravat var, onlara baxır. Orada yatırlar, eləyirlər. Oğlum da, demək, 3 kravat var, orada yatırlar. Deyiblər ki, güya həmin o adam olmayan yerdə hər yeri axtardılar. Padvalınız varmı, hər yeriniz varmı? Heç yerdə, heç yerdə, uşaq gedənəsə bir yer yoxdur. Yalnız damın üstündə yaşamırdıq. Ona görə deyiblər elə buradır. Orada deyiblər ki, ilkin uşağı burada saxlayıb. Ancaq o uşağı saxlayıb deyir, mənim özüm bir balıcı dəzgahımız var. O damın təzə olduğumuz, indi olduğumuz damı mən özüm tikmişəm. O dəzgahdan istifadə edib tikmişəm. Demək, ilkin güya uşağı orada saxlayıbdı, ancaq mən özüm buraya çıxmışam dəfələrlə. Dəzgaha gələn tokum biri həmin yerdən gəlirdi. Çıxıb orada qoşmuşam, gəlib dəzgahı işlətmişəm, bir dənə balıca stol düzəltmişəm. Oraya əgər elə bir şey olsaydı, mən onu görməzdim mi? Və onu da deyim, bizim ev elə evdir ki, bizim daha doğrusu kənddə eləyik ki, heç bir otağı biz qıfırlamamışıq. Yalnız darvazadan girən balaca otağın arxasında bir zəbbişka var. O cihazı keçirmişdik. Siz bu müddət ərzində, bu yəni qız itkin düşəndə, düşən müddət ərzində Şinərmin gilin ailəsindən get gəliniz olubmu, vəziyyəti soruşmuşdur? Soruşmuşuq, getmişdik, gəlmişdik həmişəyə. Onlar hadisəni necə danışırlar? Qız necə olub itkin düşüb? Görən olubmu? Qızı kim aparıb? Nə bilim, deyirlər ki, güya qız
əmisinin həyətində olubdu, o Xoşqədəmin yerişində yəqin ki, bəlkə baxırsınız. Əmisinin evində olub, oradan şölə çıxıb, sonra onun əmsi oğlu da baxıbdı, qız yoxdur. Oradan necə olduğu bilinmir. Münasibətiniz yaxşı idi ailə ilə? Hə, xoş münasibətdə olmuşdu. Bax, indi polisçisi gəldi, onlara nə deyib bilmirəm, nə deməyib. Onlara yəqin ki, deyib ki, siz arxın olun, cinayətkarı tapmışıq, siz susun, heç nə deməyin. Sonra bizə gəldi polisçisi, polis rəhbəri. Dedi ki, onlar birdən gələr, siz gedərsiniz oraya, bir söz deyərsiniz, onlar da bir söz deyər, arada dav olar. Siz getməyin hələlik oraya. Bizə də belə deyirlər. İlkin artıq Bakıdadır, görüşmüsünüz ilkindən heç? İlkini o altısında aparıblar, polisdir. Altısından onuna qədər ona elə işgəncələr verirlər ki, ilkinin ağlı heç özündə olmayıqdır. Bizə də imkan vermədilər, onunla görüşək. Deyir, hər gün ona çörək aparırdıq. Çörək aparanda deyirdik, yiyir də, çay da aparırdı. O çox çay içən idi. Demək, orada o yemək işinə ona vermirlər. Ac qalıb, 4 gün ac qalıb. Ondan başqa, orada gedənlərdən, nə elim orada, başqa adam da aparırlar. Belə güyə, belə müəyyən olmuş ki, qolundan dur. Padvala salırlarmış, oxar çıxardırlarmış. Padvala salırlarmış, oxar çıxardırmış. Ona dəhşətli işgəncələr verir. İşgəncə də var, işgəncə də var. Axırda ilkin bezikdir. Bezdiyi üçün deyə bəşli daha ölüm cəhənnəmə. İndən sonra mənim yaşamam lazımdır. Ona boyun deyiblər, nə deyiblər onu deyib eləmişəm. Belə yalandan boynuna qoyurlar. İlkinin heç bir günahı olmadan o ağır işgəncəyə dözə bilməyib, axırda deyib eləmişəm. Sonra gəldilər, bizə dedilər ki, oğlum boynunu alır. Deyim, nə boynunu alır, onu məcbur eləyirsiniz. Yox, dedi, biz bunu məcbur eləməmişik. Gedin, görün, bədəndə döyülmək izi varmı? Döyülmək o, başqa işgəncələr verir. Bəlkə döyülmə də var idi, mən nə bilim. Görüş verməyə qoymadılar sizi? Yox, görüş olmayıbdır. Öz də qapalı məhkəmə olur. Qapalı məhkəmədə deyilib ki, belədir. Onu oxudular, uşaqlar işdim. İlkin güya altında, ayın altında o qız toz aparılan vaxtı. Oradan gətirib həyətdə qızı vurub öldürübdü. Vurub öldürübdü, ondan sonra güya məhkəmə polisə aparıb axı ilkin ayın altında. Biz də məhkəm, polis idarəsi də onun ayın onunda tutdular. Demək, altısından onuna qədər, ona o qədər işgəncələr verirlər ki, boynunu almayıb. Axırda onda o vəziyyətə düşüb ki, axırda deyib cəhənnəmə, nə olur olsun, qayıb ölmək yaxşıdır. O, demək, o dediklər, nə deyiblər, ona əməl edib. Yəqin ki, ona vəkil zatırsaq da, vəkil də imtihanı ona tapışacaqlar, eləmə, eləmişək. Onu da işləyimə görə güya bir dəfə aparıqlar. O deyib məhkəmədə, mən eləməmişəm, mən günahkar böyüləm. Sonra gəlib polisə, polis idarəsini yətiriblər. Orada nə qayırıblar, sabah suyun gedəndə həmin dediklərimi orada deyib, mən eləmişəm. Bəs nəyə görə kətdə o boyda adam ola-ola məhz cinayət ilkinin boynuna qaldı? İlkin bilmirəm o. Niyə Nazim yox və yaxud da ki, o polis əməkdaşı yox məhz ilkin? Mən onu məndə, onu əvvəldən planlaşdırıblar ki, bizim öyün qabağı dura. Orada gətirib tutulasınlar. Orada da ilkin də, demək, heç nəyə, demək, yalanından danışmağa onun heç axılına gəlmir. Polisə deyib ki, orada yanırdı, biz keçirdik. Polisçiləri gəlib gecə, qarol qovlar qapıda. Gəlib içəri girdilər, həmin qonşudan, polis oğlanından perenoska alıblar, hər yeri atıq-batıq eləyiblər, sonra da Barxan Azad o baxanda indi oradan onun qolğunu da var, oradan görkür içəri. Oradan baxanda görürlər ki, Barxanlar hamısı bir-birinə qarışıqdır. Ayın 9-da onu veraniyə çöyürüblər və
İlkini demək cinayətkar hesab ediblər. Onu da bağlayıblar. Ayın 6-sından proses başlayıb, bu gün də ayın 16-sıdır. 10 gün keçib, 10 gün müddətinə nəyə görə çıxmadınız mətbuatda? Məsələn, qarşı tərəf Nərminin ailəsi hər gün çıxdı və hər gün ittiham elədi ilkini. Və yaxud da ki, hələ ki, bəlli deyil qatil kimdir, məhkəmə hökum verməyib, qatilin tapılmasından bağlı yalvarışlar elədilər ictimaiyyətə, ölkə prezidentinə. Ancaq siz bu 10 gün müddətinə bir dəfə də olsun çıxıb demədiniz ki, yox, ilkin günahkar deyil, bu əməli ilkin törətməyib, müdafiə etmədiniz oğlunuzu, niyə? Onun bir səbəbi oldu ki, dedilər ki, sizin uşağın günahı yoxdur. Kim dedi onu sizə? Onun polis üçüsü. O dedi, sizin uşağın günahı yoxdur, bıraxacaqlar. Bizi arxaya saldılar. Bunun əlavə, axır vaxtları oğluma narazılıq eləyəndə deyib, sənin iki balan var, o da Nərmin gününə düşürəcək, səsin batır. Hansı oğlunuza deyib onu? O, yəni, ilkin subay olub da? İlkindən kiçik oğlu. Ona deyiblər ki, nə əgər başın salamat olmağını istəyirsən, sən kirin. Ondan sonra mənim oğlum elə bil, şıra sönən kimi söndü. Qızıma polis işçisinin müdürünün müavini. Gəlib deyib, sən də onun yanına salaram, səsini batır. Oğluma da taş deyiblər ki, sənin iki balan var. Əgər çox elə belə danışsan, onlar da mənim Nərminin gününə düşə bilər. Qızlar o qədər yanıram. O da bizim balamızdır. Onun cəzası yerdə qalmaz. Öz oğlumdan çox ona yanıram, and olsun Allaha. O körpə bir uşaq, onu başına nə bilim, nə işlər açıblar. O başına gedənlər, biri də ağır cinayətlər işi üzrə müstəntiq idi, bilmirəm nə idi, o adam idi. Mən getdi, bizimlə söhbət sad elədi, nə olub soruşdu, biz də dedik. Mən onu yavaşca kənara çək, deyim sanılım, ona təcavüz adı olub. Deyir, əvvəldən axır olub, ona təcavüz olub. O elə deydi. Nə bilim, bəlkə yalanla. Ancaq hələ ki, o təsdiqini tapmayıb da. Hə, o bilirsən, niyə tapmayıb. Mənim oğlum evləndirmək istədik. Evlənmədi. Artıq bacılar dedi, gedib bir nəfəri gətirib qoyucuq. Dedi, bu qoyunuzda qalacaq. Bu, məndə şübhə yaradır. Məncə qabiliyyəti yoxdur. O da görünür, yollanıb. Evlənmə qabiliyyəti yoxdur, yəqin ki. Ona görə onun adına çıxmayıblar ki, bunda bu qabiliyyət yoxdur. Yoxlatdırıqlar, deyəsən. Bu qabiliyyət yoxdur, bunu nə şey yazıq? Eləcə deyək ki, daşını vurub öldürüb və istəlam. Mən dedim, nə iş öldürür körpə bir uşağı? Deyir, ilkin dedi ki, mənim evladım yoxdur, o qızı gətirib özümə evlad eləmək istəyirəm. Bax, bunu dedilər, o adını gətirib güya. Sonra prezident göstəriş verəndən sonra, demək, güya bunu başını daşına vurub, əzib, aparıb, tullayı vurdu, yandırıb. Bax, belə deyirlər. Ancaq elə bir şey olmuyor. İlkinin bir töyüb başı kəsən verdi. Öz canından da çox zəif idi. Bəlkə də heç uşağı qıcağında heç yara para bilməzdi. Bircə prezidentimizə umutluyam. Elə hesab edirəm, prezidentimiz bizə kömək eləyəcək. Bu cinayətkar tapılacaq, yalanının böhtana düşən bu ilkin bu işdən azad olacaq.